Hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bu günləri sizə 3 otaq, şəxsi tikili ev çəkisi təqdim edirəm. Evimizin bu həyət hissəsidir belə. Evimiz demək olar 119 marşrutundan 100 metr məsafədə yerləşir. Kombisi var, yaşayışlı bir evdir, kürsülüdür. İndi daxil olaq evin içərisinə. Evimizin qonaq otağıdır, belə bir geniş qonaq otağıdır. Burada bir geniş yataq otağıdır. Qoşa daşlı, şəxsi evdir. Evin içərisi dolu deyəm biraz. Belə otaqlar normal, dörd yarımın üçə belə bir otaqdır. Burada isə ikinci yataq otağıdır, geniş bir otaqdır. Burada isə mətbəxdir. Geniş bir mətbəxi var. Pəncərəsi birbaşa həyətə baxır. Mətbəx mebeli kombi qalır. Burada isə sanitar qovşağıdır. Sanitar qovşağıdır, belə bir sanitar qovşağı var. Evimiz yenə qeyd edirəm. 119 marşrutundan Xəzinə Plazaya çatmamış 100 metr məsafədə yerləşir. Evimizin sənədi qiymətləndirmə bələdiyyə sənədidir. Bax, zalı da böyük bir zaldır. Demək olar neçə metrədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 10 metr zalın uzunluğudur. Demək olar. Yaşayış bir evdir. Evimizin qiyməti 55 min manata deyilir. Sağ olun, Allah'a emanet.